Hər vaxtınız xeyir olsun. Müzakirə saatından hər birinizi salamlayıram. Studiyada mən İsmail İslamoğlu və qonağım hüquqşünas Aslan İsmailovdur. Aslan mənim, xoş gördük. Sağ olun. Aslan mənim, sizin statuslarınız hər zaman müəyyən bir ajortaj doğurur, hər zaman müəyyən mövzulara toxunursunuz, ən ciddi faktları işıqlandırırsınız öz Facebook profilinizdə, səhifənizdə. Son zamanlarda ən çox toxunduğunuz mövzu və orada cəmiyyətin sizə verdiyi şərhlərdən də belə görünür ki, ən çox Əli Həsənovla bağlı müəyyən müzakirələrə səbəb olur və məhkəmə qarşısında, sizin məhkəməniz qarşısında da belə bir sual belə bir cümlə işlətmişdiniz ki, mənim Hafiz Hacıyevi mənim üzərimə göndərən Əli Həsənov və Fikrət Məmmədovdur. İlk öncə bu sual ətrafında danışa bilərik. Birinci yenə indi siz Allah şahiddir ki, heç mən o Əli Həsənov mövzusunu qaldırmadım, siz soruşursunuz. Niyə deyirəm bunu? Ona görə ki, Facebook səhifələrimdə tez-tez mənə sual verirlər ki, Aslan mənim, sizin Əli Həsənovdan hansısa şəxsi probleminiz var. Mənim Əli Həsənovla heç vaxt heç bir problemim olmurdu. Özü də sizə deyim ki, prezident aparatında olanların əksəriyyətinlə şəxsi problemim olub. Yəni, işimlə bağlı müraciət eləmişəm, görüşmüşəm, belə mübahisələrimiz olub. Çox ciddi. Məsələn, Fuad Ələsgərov sırf hüquq mühafizə orqanlarına baxdığından onunla dəfələrlə görüşmüşəm, belə çox ciddi narazılıqlarımız olub bir-birimizə qarşı. Amma Əli Həsənovla bağlı heç nə olmayıbdı. Amma məni izləyənlər yəqin gözəl bilirlər ki, mən heç vaxt şəxsi problemimi ictimai müzakirəyə çıxartmamışam və şəxsi münasibətlər zəminində bir nəfərlə də bağlı mətbuata ya sosial şəbəkəyə nə yazı, nə də fikir bildirməmişəm. Əli Həsənovla bağlı hər yadınızdadırsa da o məşhur yumurta mafiyasından bağlı yazılar gedəndə onunla bağlı da, elə həmin o yumurta işindən bağlı da bəzi sosial şəbəkə iştirakçılar deyir, Aslan mənim, siz öz işinizi yəni ictimai müzakirə yolundan həll edirsiniz, əsl elə deyil. Söhbət Azərbaycanda xarici investorlara yaradılmış şəraitdə mühitdən gedir. Və son dövrlər ölkədə baş verənlər onu göstərir ki, artıq xarici investorlar nəinki hakimiyyətə görə, həm də Azərbaycanda dırnaq arası iş adamlarına görə Azərbaycana gəlməyəcəklər və buranı da tərk edirlər. Mənim hüquqlarını müdafiə elədiyim o xarici iş adamı Əmrə Piliç, o Ömür Oral 24-dən artıq Avropa, Amerika, Asiya ölkələrinə yumurta idxal edir. Amma o Azərbaycanda gördüyünü heç arada görməyibdir. Özü də özü əslən Azərbaycan kökənlidir, Şəkidəndir. Mən onunla məşğul olanda, yəni atan dələduzluq eləyən Mürvət Həsənlidir. Bununla mübahisələr gedən dövrü gördüm ki, mətbuat elə bilin ki, bir komanda ilə hamısı düşür mənim üstümə. Araşdırdıqda da mətbuatı gördüm ki, bunlar hamısı Əli Həsənovun deyək, nəzarəti altında olan mətbuatdır. Əli Həsənovla Mürvət Həsənlinin deyək, ilişkilərini araşdıranda, mən hüquqşularsa mənə onu öyrətmək lazım deyilir. Onda baxdım ki, Əli Həsənovun Kütahi İnformasiya Vasitələrinə Dəstək Fondunun bütün tədbirləri Mürvət Həsənlinin xəmsə restoranında keçirilibdir. Ondan sonra birinci dəfə mən Əli Həsənovun Mürvət Həsənli ilə iş birliyi haqqında onların birgə şəklini qoyub yazı yazdım. Mən bu yaxında bir sosial sorğu apardım. Bilmirəm, baxdınız ya yox. Azərbaycanda siz Azərbaycan kütləvi informasiya vasitələrini, TV-lərini yaxud sosial şəbəkələri izləyirsiniz və haradan məlumat alırsınız. 98% yəni orada minlərlə adam sorğuda iştirak elədi. Yazdı ki, biz nə TV-lərə, nə Azərbaycan mətbuatına baxmırıq, biz bütün məlumatları sosial şəbəkədən alırıq. İndi mənim sualım olur. Yəni, bu sahəni hamı deyəndə ölkə prezidentin nəzərdə tutur. Bütün sahəyə o cavab deyir. Mən demişəm dəfələrlə, yenə deyirəm, mən prezidenti müdafiə eləmək fikrim yoxdur və baş verənlər də bu gündə prezidenti günahkar sayırım. Amma prezident bu sahəni Əli Həsənova tapşırıbdır.
Özdə sizə bir şey deyim, o sahiyə 10 milyonlarla manat pul ayırırlar. O telekanallar ki, ona baxan yoxdur. 10 milyonların ora nə üçün xərclənməlidir? O, üzr istəyirəm, sənin, mənim, başqalarının pullarıdır. Bugünlərim 92-ci ildə Daşaltı əməliyyatında şəhid olmuşların ailələrinə bir dəfəli 11 min manatı verə bilməyən, qan pulunu verə bilməyən hakimiyyət ayda milyonlarla manat heç nə qadir olmayan, heç nə deyək, əhəmiyyəti, dəyəri olmayan telekanallara yaxud da ki, o onlarla Əli Həsənovun idarə etdiyi kütləvi informasiya vasitələrinə ayrılırlar. Bu azmış kimi, bu dəqiqə cəmiyyətdə bir qarşı durmaq yaratmaq, bir sanki bütün ciddi cəhdlə qan tökmək tərəfdarları var. Yəni, mənim Əli Həsənovun münasibəti onunla bağlıdır. Mən yenə deyirəm, mənə pislik eləyən o prezident aparatında o qədər adamlar var ki. Yəni, ümumi bu söhüş kampaniyasının arxasında bəlkə xarici qüvvələr dayanır. Mən istisna eləmirəm. Tam ciddi deyirəm, çoxları buna güləcəkdir, amma mən istisna eləmirəm. Ona görə ki, bu Azərbaycan daxilində heç kimə lazım deyil. Ona görə ki, Azərbaycan daxilində birinci müxalifətdir, müxalifətin elə gücü yoxdur, adı var, özü yoxdur. Ölkə oliqarxlar tərəfindən idarə olunur. Oliqarxlar, deyək, bunlar bir-birini nə qədər qırıb eləsələr də, bir-birindən zəhləsi geçsə də, amma onlar da ölkədə ictimai əsasın pozulmasının tərəfdarı deyil. Ona görə ki, onlar gözəl bilirlər ki, ictimai əsas pozularsa da, onların hamısı tək postlarını yox, var dövlətlərini itirəcəklər. Hafsa Cib məsələsində sizin məhkəməyə verməsi prosesi, yəni Hafsa Cib sosial şəbəkələrdə gündə minlərlə insan yəni təhqir eləyir, tənqid eləyir. Niyə sırf Aslan İsmailov? Mən istəmirəm, yəni deyirəm, mən bu canlının adını dilimə gətirmək istəmirəm. Mən bu canlı ilə bağlı bir daha sizə deyim. Prezidentə bir gün ölkədə, mən görürəm ki, yəni hakimiyyətdə olanlar hamısı istəyir ki, göstərərlər, gördür, səs verməyə də hamısı ailələrini, həyat yoldaşlarını, balalarını apardı ki, biz prezidenti çox istəyirik. İndi mən sual verirəm onların hamısına. Əgər doğrudan siz bu prezidenti çox istəyirsinizsə də, siz niyə bu prezidentin addım başı təhqir olunmasına sakit yanaşırsınız? Siz bəyək dediniz ki, mən indi cavan adamsınız. Siz dərk eləyirsiniz ki, Hafiz Hacıyevi və görürsünüz ki, gündə minlərlə adam söylür. Onun üçün ki, bunun yəni insanlıqdan xəbər olmayan bir məxluqdur. Və bu məxluq, bu canlı hər gün durub deyir ki, mənim qardaşım İlham Əliyev. Və bunu da Əli Həsənov bütün mətbuatı tirajlayır. Ondan başqa, bu azmış kimi bundan prezidentliyə namizəd elədilər. Yəni, bunun özü də prezident üçün təhqir idi. Onun üçün ki, sabah xarici ölkələrdə, mən hələ ölkəni qoyuram qırağa ki, bu 10 milyonu saymırsınız öz işinizdir. Ha, xaricilər deyəcəkdir ki, prezident İlham Əliyev kimin üzərində qalib gəldi? Hafiz Hacıyev. Araz Əzadə haqqında da maraqlı. Hafiz Hacıyev. Bu cəhənnəmə, bu nə də keçdik? Hafiz Hacıyev müsahibə verib deyir ki, mən özüm də, anam da İlham Əliyevə səs verdik. Yəni, bu seçkiləri İndi çalışıram bir yumşaq ifadə seçəm ki, yəni qanunu pozuntularla müşahidə olunmasını təsdiq etmək üçün bundan artıq sübut var ki, sən buna namizəd, prezidentliyə namizəd qayırdın, bu da prezidentliyə namizəd deyək ki, mən saxta namizəd olmuşam. Ona görə ki, özünə hörmət eləyən namizəd deyərmi ki, mən gedib prezidentə səs vermişəm, anam da prezidentə səs verir. Yəni, bu qədər bir də, bilirsiniz, tam səmini deyirəm, məni bəzən dəhşətə gətirir ki, ya bunların ağılı yoxdur, ya bunlar 10 milyonu dəli sayır. Yəni, bu nə deməkdir? Yaxşı, heç olmasa, bu canlını oraya qoydunuz, bu da gördünüz ki, orada deyir ki, cənab İlham Əliyev qalib gələcək, heç olmasa, bunun ipini dart ediniz, deyirdiniz, əşk, sən heç olmasa, yalandan deyirəm ki, mən qalib gələcəm. Mən mübarizə aparacaq. Sən çıxıb deyirsən ki, mən prezidentliyə namizəd Hafiz Hacıyev İlham Əliyevə səs verdim. İndi gör nə deyirəm, biz gündəmimiz gör, biz hansı zəlil günə düşmüşük ki,
biz oturup burada Hafiz Hacıyev kimi canlı müzakirə edirik. Bu adam müzakirə yox. Özünü dəyişir. Özünü hörmət edən adam bunu xeyir şər məclisinə buraxmaz. Özünə hörmət edən adam buna əl verməz. Özünə hörmət... Mən bu adamla üz-üzə belə oturmalı məhkəməyə getmədim də bilirsiniz. Özümə təhqir saldım. Məni polis gücünə zorla apardılar. Mən orada da dedim ki, mən burada büyünlərim bununla bir havanı udmağa özümə təhqir sayırım. Aslında biz onu zakirik. Deməli, biz hər dəfə qonağımız haqqında sosial şəbəkədə sorğu keçiririk və sosial şəbəkədə verilən sualları da sizə çatdıraq. Sizin adınızın əslində Aslan yox, Allah verdi səhvələrimizə olduğu ilə bağlı bir izləyicimiz sual verir ki, Aslan müəllim buna münasibət bildirsin. Yəni, bir insanın adının dəyişməsində qeyri-adi bir şey yoxdur. Yəni, xaricdə, ümumiyyətlə, Avropada tez-tez baş verən bir haldır, normal bir haldır. Yəni, demokratik hüquqi dövlətdə adını dəyişə bilərsən, amma yəni, qəfildən, durduq yerdə Aslan İsmayılovun... Yox, qəfildən yox. Mən... Əli Həsənovun dəstəsi mənim anadan olduğum bu günə qədər hər şey araşdırırlar. Rayonda olublar, qohum əqrəbalarımı maraqlanıblar kimdir, atanam, babanənələrim kimdir, hamısını. Bütün mənim deyək, orta məktəbdən fəaliyyətimi hamısını araşdırıblar. Ona görə ki, həmin ortaya çıxan sənəd, o elə bilə sənəd deyil ki, o 1975-ci ildə Krasnodarın Lenin zaksında qeydiyyat keçirilmiş sənəddir. Ki, mən həqiqətən İsmailov Allah verdi, Ziyaddin oğlu adı dəyişib Allah verdi, adından Aslan olub. Mən bununla bağlı sosial şəbəkədə izah verdim. Hər halda mən yenə deyirəm, bunlar bədbəxtdir. Bunlar bədbəxt olmaz, onlar başa düşməzlər ki, yəni, mən o vicdan, o insaf sahibi deyiləm ki, mənim haradasa da bir ləkəli yerim olsa, mən danışa bilmərəm. Bunlar abırhəyə bilmir nədir, bunlara özür istəyirəm, tüpürürlər, bunlar deyir, yağış yağır. Mən o adamlardan deyiləm. Mənim bir zərrə qədər həyatımda, keçmişimdə qara ləkə olsa, mən heç başım insanlar arasına çıxartmaram. Onunla bağlı indi o ki, soruşdunuz, bir də sizə cavab verim. Mənim adımı rəhmətli babam Mehralı Kişiqov. Mehralı İsmailov ikinci şıxılda kimlərdən, yəni o zona tək kənd yox. O zona Mehralı Kişini tanıyıbdır ki, çox qəti, çox kəskin, çox zəhmli və hörmət sahibi bir kişi olubdur. Mənim 7-ci babam, Mehralı babamın ulu babası Hacı Allahverdi olubdur. Qazaq mahalında çox tanınmış bir kişi olub, Hacı olubdur. Ondan sonra bu ad itibdir. Mehralı babam mən anadan olanda mənim adımı qoyub Allah verdi. Mən özümün, amma təxminən 2-3 yaşımda mən çox uşaq vaxtı qorxmaz olmuşam, dəcəl olmuşam. Bu kənd yerlərində bilirsiniz də əkin var. Bir evdən o evə qaranlıq vaxtı əkinin içində ağaçlıqla gedib əmgilə getmişəm. Yəni, ondan daim, babamın da Mehralı babamın böyük qardaşı qaçaq aslan olubdur. Qazaq mahalında Qarayazı meşələrində olunmuş. Bunun dostu var imiş. Yəni, ikisi bir yerdə qaçaqlıq edirlərmiş. Bunlar hər dəfə indi başa düşdüyümə ondan, qənddən, belə şeylərdən qaçaqlıq edib alıb insanlara paylayırlarmış. Bu dəfə bunlar Qızıl Nikolay onluğu qənimət əldə edirlər. Həmin o dostu buna deyir ki, biz bunu böləcəyik. İnsanlara paylamayacaq. Onda Aslan deyir ki, bunu biz əgər belirlərsə, onda bizim adımız qaçaq yox, quldur olacaqdır. Biz bunu eləmərik. Gözə yıxılırlar, yatırlar, indi bu gözləmir ki, bu belə namər çıxar. O bunu bıçağla vurur, öldürür. Səhər at gəlir evə. Mənim babam 15-16 yaşım, babam özü söylüyüb, mən bunu söyləyəndə 18-dən artıq yaşı var idi. Deyir, at tək gəldi həyata, mən mindim, ata getdik, meşədə, kürə yaxın yerdə gördük ki, bu qanın içindədir. Götdük, gətdik, ondan sonra onlar arayırlar, eləyirlər, elə mübahisənin nəyin üstündə düşdüyünü öldürən adam özü söylüyür. Biz tərəfdən gedirlər, tapırlar onu, kəndi yer yurdu da bəllidir, sadəcə indi at çəkdirəm. Təxminən 2-3 yaşında, artıq o vaxtı mənə deyir də bir böyük öküz kəsdim.
Bunu mənə söyləyib təxminən 86-cı ildə. Bir böyük soruşmuşam ki, niyə belə olub? Öküz şəxsindir, adını qoydum Aslan. Mən adımın Aslan olduğunu birinci sinifdə Pahvalni Gramata deyirlər. Onu alanda bilmişəm. Yəni, məni hamı yeni Allah verdi olduğumu. Mən bilinlərim, mənlə bir sinifdə oxuyanların çoxu Qardabani Orta Məktəbini qutarmışım, geçsinlər, araşdırsınlar. Onların da çoxu heç mənim adımın Allah verdi olduğunu bilmir. Ona görə ki, jurnalda da Aslan yazılıb. Mən 10 ilin hər ilini Pahvalni Gramata almışam. Orada da indi Pahvalni Gramata alan, deyəsən, mən buradan gedəndən sonra hökmən onları çıxardacaq. Facebook-da yəqin yayacaq. Orada var ki, məsələn, yazılıb İsmailov Aslan Allah verdi oğlu, İsmailov, üzr istəyirəm, İsmailov Aslan Ziyəddin oğlu, İsmailov Aslan Ziyəddin oğlu, İsmailov Aslan Allah verdi oğlu. Hər dəfə bir şey yazıblar müəllimlər. Ona görə, yəni, məni heç kimdə Zaksa gedəndə ki, artıq onda da qanunvericiliyə görə ancaq 18 yaşında dəyişmək olardı. Zaksa gedəndə mən baxmışam ki, lüğətdə aslan yoxdur. Yəni, aslan var. Amma Qazaq mahalında o zonada aslan deyirlər. Bir mənim məsələn özüm də, öz qohum əqrəbam da mənə aslan deyir. Amma bir var deyiliş, bir var yazılış qaydası. Yazılış qaydası aslandır. Yəni, bilməyəm, qanı illədin sizə mənim bu sualım. Yəni, bu bədbəxtlər, mən bir dənə demişim, yenə deyirəm. Mən 60 yaşımın hər dəqiqəsinə cavab verməyə hazıram. 60 ilinin hamısını dəqiqə bə dəqiqə. Bunlar 55-60 yaşının bir saatına cavab verə bilməzlər. Ümumilikdə, ona görə ki, çirkəb içindədirlər. Ona görə də hamını çirkəbə bulamaq istəyirlər. Hamını haqqında bir şayə buraxırlar. İndi gündə heç olmasa deyirəm, bir ağlı məntiqi olan adam bir yolu tutun, bir söz yazdırın da. Yazdırın ki, bu Aslan İsmailov Rusiya DTK-sına xidmət edir. Kimləri döyədirsiniz, deyin ki, bu ifadəndir. Bunlar bir dəfə yazırlar ki, Rusiya DTK-sına xidmət edir. Bir dəfə yazırlar ki, Masada xidmət edir. Bir dəfə yazırlar ki, Amerikaya xidmət edir. Bir dəfə yazırlar Avropaya. Özləri ömrü boyu ona xidmət elədiklərinə görə, bunlar anlamırlar ki, adam ola bilər ki, heç kimi xidmət edir. Mən bir Allahıma, bir özümə xidmət eləmişim. Nə prezidentlər, nə nazirlər. Bir ikinci də, mən özümə olan heç birindən, yəni, elə... Nədir deyim, aşağı saymıram ki, mən gedim kiminsə yanında durum, kiməsə qulluq eləyim. Mənim öz həyat yolum var. Bir də mənim tərcümi halım, mən üzr istəyəm, belə yekəxanalı olmasın. Çox az adamlarda o tərcümi halı var. Aslan mən, mətbuatdan gileylənirsiniz. Azərbaycan mətbuatının durumu sizcə neçənci ildən bəri tamamilə sıfıra inib? Yəni, hansı dönəmdən bəri Azərbaycan mətbuatında sıradan çıxarılmağa, çöküş anı baş verir. Təminin əvvəllərindən. Mən axı Monitor jurnalı, Bakinski Vedomosti, Bakinski Bulvar qazetini rəhmətli İlmar Hüseynovla bir buraxırdı. O vaxtdan, o vaxt indi olan qazetlər çox idi o vaxtlar. Yəni, o vaxt belə mətbuat yox idi, tam səmmi deyirəm. İndi hamı bilirdi ki, azadlıq AXCP-yə qulluq edir. Amma onlar da Yəni, belə qərəzli olmaq çalışırdılar, maksimum bir obyektivlik saxlayalar. Amma bilə-bilə yalan yazmaq, şantajla, reketlə məşğul olmaq o 2000-ci illərin əvvəllərində yavaş-yavaş başladı. Məndə çox şey vardı. Mən indi, bunlar mənim üstümə düşürlər, mən sadəcə bütün cəbhələrə parçalanıb çatdıra bilmirəm. Amma bunların mən Xaricdə malı mülkü olanları axtarıb, tapıb, burada xox gələnlərini tanıyıram. Bu aparıcı bugün haqdan, ədalətdən danışanları. O ki, qaldı, valla bugünlərim, siz bir şey bilin də, o qazetlərdə kimin reket, kimin olmadığını bilirsiniz. Ümumiyyətlə isə o, mən üzr istəyən bir yanlışlığa yol verdim. O reket qazeti birinci dəfə, yəni onda bir qazet idi. Bir gün onun başında duran da seçkili orqanların birindədir. O reket qazet olduğuna görə mənim yadımdadır ki, Respublika prokurorluğunda prokurorluğun kollektivi o dövrdə şey var idi, bir yəni, amır, həya, onu qoyuram qıra, bir nə cür deyim,
ifadə bir kes mundira var idi. Məsələn, prokuror işçilər məsələ qaldırdı ki, o qəzeti bizim adımızı təsisçilər sırasında yazmamalıdır. Ona görə ki, reketli ilə məşğul olur. Və onu çıxartdılar orada. Amma indi bu dəqiqə bütün o qəzetlər yoxdur. Mən bir günlərim qəzet formasında mən elə bir qəzet tanımıram. Tam səmimi deyirəm. Birinci oxumuram, ikinci saytlardan da mən də bir də mənim problemim bilirsiniz nədir? Mən 35 ildir hüquqşünasam və müstəntiq, hakim, prokuror, vəkil, bunların hamısında işləmişəm. Bu, mən dərhal o, nəyin ucu harda olduğu gözümə dəyir o dəyilə. Bu qəzetləri oxuyanda görürsən ki, bunlar kimsə kimi vurmaq üçün eləyir, saxlayır. Aliqarxların qəzetləri var, o aliqarxlar o qəzeti dövlətçilik üçün saxlamırlar ki, öz rəqiblərinlə haqqı hesab çəkmək üçün. İndi bəzən deyirlər ki, bu müxalifətə o şeyləri, məlumatları kimlər ötürür? Rüzdər ötürən. Mən tam səmimi sizə deyirəm. Əgər mən o yolu tutmuş olsaydım, elə Facebookun mənim ki, o 100 mini keçəndən sonra çoxlar da elə istəyirdilər ki, mənim vasitəmlə də hansısa məlumatı kimin səlihini ötürələr. Hətta. Yəni, o elə birinci dəfə də burnları qırılandan sonra gördülər ki, mümkün deyil. Zakir bəy sual verir ki, sizcə İlham Əliyev yox, Mehriban xanım seçilsəydi, yəni Mehriban xanım namizədliyini versəydi, ölkədə nisbətən dəyişikliyi baş verərdimi? Mən sizə bir şey deyim, bu dəqiqə, axı bunu mən dəfələrlə demişim, yenə deyirəm. İlham Əliyev olsun, Mehriban Əliyev olsun, Aslan İsmailov olsun, Abam olsun, Merkel olsun, bu sistem varsa da heç nə dəyişən deyil, sistem dəyişmək. Sistem dəyişməyincə, yəni fərdlərin nə isə etməyə mümkün deyil. Sistem dəyişməlidir. Sabahlarım bu sistemin başına Saakaşvilini gətirin oturdu. O da eyni, o eləyə bilməyəcək heç şey. Qadir deyil. Bax necə Ukraynada, Gürcüstanda sistemi dəyişib, Gürcüstanı tamam dəyişən Saakaşvili Adesada bir quberniyada dəyişiklik apara bilmədi. Ona görə ki, köhnə sistemdə var gücünlə çalışı mümkün olmadı. Dağıda bilmək. Sistemi dağıtmaq lazım idi. Ona görə sistem dəyişməyincə, azad seçki olmayınca heç nə dəyişin deyil. Azad seçki tək prezident seçkiləri deyil. Azad seçki parlament seçkidir, bələdiyyə seçkisidir, hamısının kökündə duran odur. Sistemin birindən də ən çox siz qabardırsınız bu məsələni onkologiya. Onkologiyada baş verən hadisələrlə bağlı. Ümumiyyətlə, orada biz izləyirik, yazdıqlarınızı da oxuyuruq. Tam ətraflı şəkildə, canlı video formatında. Nə baş verir onkologiyada? Araşdırmalarınız hansı dərəcədədir? Gedişat hansı prosesdədir və yaxud da, üzr istəyirəm, sizə bu prosesdə, yəni araşdırma mövzusunda hər hansı bir mətbuat orqanı, kütləvi informasiya vasitələrinə, hər hansı bir qəzet, sayt, televiziya dəstək olmağa çalışırmı? Heç biri. Bilirsiniz, ən acınacaqlı odur ki, aydın məsələdir ki, bu hakimiyyət yönlü mətbuat elə Azərbaycanın özündə olan müxalif yönlü mətbuat onkologiya mövzusuna toxunmaqdan yəni, çəkindilər. Heç kim dəstək verməz. Dəhşətlisi odur ki, Azərbaycandan kənarda olan mətbuat da bu mövzunu işıqlandırmalı. Mən tam ciddi deyirəm. Mən məsələn, onkologiya mövzusunda tək qaldım. İndi çox vaxtlar İndi bəzi mənə yazılar da var ki, aslan mənim deyəsən sizi qorxutdular ya başqa şey elədilər. Əsla. Mən onkologiyada olanları, keçənləri nə yazmışam, birində üstündəyəm və sizə bir şey deyim. Onkologiyada olanlar bu qanun pozuntusu deyil. Onkologiyada olanlar bu korrupsiya deyil. Onkologiyada baş verənlər insanlığa sığmayan, bir mənə desələr ki, bu insanlığın bir faciəsi filmini çəkin. Mən insanlığın faciəsi filmini onkologiyada baş verənlər əsasında çəkdirərdim. Yəni, normal bir günlərim Azərbaycanda, deyək, tarixdə yanında qalmaq istəyən bir kinorejissor, yəni bu sahənin
istəyən varsa da bir fərqlənmək, tarixə düşmək. Mən onlara məsləhət bilərdim ki, bankologiyada baş verənlərlə bağlı bir film çəksinlər. İnsan nəyə qadirdir? Yəni, rüşvət alırlar, bəllidir, qanlı pozurlar, bəllidir, adam öldürürlər, o da bəllidir. Amma təsəvvür edirsiniz, məsələn, onkologiya kimdir xəstələri? Onkoloji xəstələr, yəni bu müalicəsi qeyri-mümkün olan. Sadəcə oraya müraciət edənlərin əksəriyyəti müraciət edirlər ki, o şiddətli ağrılara azalsınlar. Ya şüalanma ilə, ya kimyoterapi ilə, ya o ağrı kəsici güclü dərmanlarla. İndi Allah uzaq edəsin. Yəni, mən onu hər dəfə fikrimdən gətirdikdə, indi bir ildən artıqdır bu mövzu ilə məşğulam. Amma hər dəfə o mövzuya qayıdanda, yenə tam sizə səmmi deyirəm ki, mənim halım pisləşir. Onu deyir ki, o mən gördüklərimi, mənə yazılanları göz önümə gətirirəm. Ata balasını aparır. Cavan, 20 yaşında cavan qızdır. Xərçəng xəstəsidir. Bu qədər kimya qəbul eləməlisən, 1500-2000 pul lazımdır. Atanın pulu yoxdur. Yox olmaz. Gedir, borc alır, gətirir. Bunun dalınca başqa bir seans başlayır. Yenə pul. Ata gedir, evini qoyur, banka girov, bankda pul götürür. Gətirir, yenə ora verir. İndi mən birinci dəfədir bunu deyirəm. Onkologiyada işləyənlərdən mən bir istəyərdim ki, bu sistemin başında duranların hər biri öz şəxsi həyatlarına baxsınlar. Mən həyatımda öz şəxsi qanlı düşmənimə də pis gün arzulamamışam. Ömür boyu heç kimə yazığım gəlib onlara. Bunlar baxsınlar, bunların hər birinin həyatında ya faciələr var, ya olacaq. Ona görə ki, bunu Allah götürməz. Minlərlə adam müraciət edir. Hansı nöqsanlar var? Bir, ən əsası. Onkoloji xəstələr, olmayanlara onkoloji xəstə diaqnozu qoyurlar. Müştəri olması üçün. Onun görə ki, bu barədə mən təxminən 5-10 gün bundan qabaq bir xanımın statusunu gördüm. Ona döşündə onkoloji xəstəlik qoyublar. Bu xanım indi yazırdı orada statusda, hansı stresləri keçirib. Sonra qohumların köməkliyinlə gedibdi, Ankara'da müayinə olunub, buna deyirlər ki, heç bir şey yoxdur. Və o xanım qaydanda fəryad dolu bir müraciət yazmışdı. Ey insanlar, onkologiya müraciət eləməyin. Dilənin, nə olursunuz olun, gedin İrana, Rusiyaya, ya Türkiyəyə, amma orada özünüzü şikəs eləməyin. Bu dəqiqə ən çox onkoloji şey deyirlər ki, xəstəlik şeylərdədir, xanımlardır döş hissəsində. Axı, Türk onkolog həkim burada müsahibə vermişdi, onu buradan didərgin saldılar, getdi Türkiyədən. Mən onkologiya ilə bağlı yazılar yazanda o adam məktub yazdı, təşəkkür elədi. Türk, onkolog, Türkiyədən mənə təşəkkür elədi ki, Həsən müəllim, sağ olun ki, bu bədbəxtliyi siz işıqlandırırsınız. Ona görə ki, dedi, 100 adamdan kimə ki döş şişi qoyulub onkoloji xəstəlik. Onların ikisində bu olmayıbdır heç. 98-də yalandan qoyulubdur. Yalandan döşü kəsirlər, kəsəndə də o da şiş, bu şiş vəzləri ham da var. Limfa vəzlər deyirlər. Amma buna bıçaq dəyəndi, o həqiqətən bədxəstəliyə köçür. Buna bıçaq dəyilməsin, ömür bu orada duracaq özü üçün. O, heç kimə maniçiliyi yoxdur. Bu dəqiqə bəlkə insanların yarısında o vəzlər var. Amma onu kəsib xərçəngə çevirmirlər axı. İkinci, yəni ən biabırçı hal nədir? Orada bütün müalicələr pulsuz olmalıdır. Özə mən sənətlər də elan elədim. Dövlət büdcəsindən ayırmaları sonuncu ili səhv etmirəmsə 38 milyon neçə manat pul ayrılmışdır. Pulun pul vaxtı isə 50 milyon, 60 milyon manatın manat dövrü ayrılıbdır. Yəni 70-80 milyon dollar. Amma onkologiyada bir dənə də deyək, sahə yoxdur ki, orada pulsuz olan. Bildim, onu görə ki, mən onu biləndən sonra özüm gedib girişdən tam əməliyyat otağına qədər keçmişəm. Hər şeyin öz qiyməti var. Adi gəlir insanlar, qeydiyyatdan keçir,
Bu xəstəlik kağızında bunu həkim aparmaq lazımdır. Adam deyir, ver aparım, deyir, yox. 20 manat ver gələn, orada bir qız var. Qız aparıb verəcəkdir. Niyə? Bu da yer yeridir. Başqa bir epizod sizə söyləyim, deyək, yəni hər şey pulludur. Bir nəfər adam müraciət edir, buna 8 ximiya yazdırır. Amma mənim birbaşa mənə gəlib deyən adamdır. Bunun anasına 8, ya anasına ya atasına deyə adamdır, 8 ximiya yazdırırlar. Ximiya sənəsi keçməli. Bu da sürücüdür. Bunun sahibi mən tanıdığım dostumdur. Mənə deyir ki, bildim nədir belə, mənim də deyir, orada tanıdığım adam var idi, çox nüfuzlu bir adam. Zəng elədim ki, bu kasıb yazıq adamdır, bundan 1800 manat pul istəyiblər. O deyirdi baş həkimə. Baş həkim bunu dəvət edib, deyirdi ki, bəli, sənin haqqında mənə xahiş elədilər, 1800 manat yox, 900 manat olacaqdır. Amma 4 seans. Adam deyir, axı mənə həkim 8 seans yazıb, deyir, ona ehtiyac yoxdur. Yəni, ehtiyac olmadığı halda artıq yazılır. Üçüncü, dərmanlar bunu adam Almaniyadan gətirir. Ya 50 manatdır, burada 100 manata. Deyir, görürüz, bu Almaniyadan daha təmizdir. Deyir, yox, ancaq buradan almalısın. PET aparat gətirirlər, nəminəm, neçə yüz minlik deyə milyonluq dövlət büdcəsindən. 1200-1500 manat aparatda keçməkdir. Yəni, onlarla, yüzlərlə, minlərlə bu dəqiqə insanlar var ki, evləri girovdadır, xəstələr üçün kredit götürürlər bankdan, xəstə artıq rəhmətə gedibdir, ölüb, amma bunu da evi dəlindən çıxırdı. Fəryad edir insanlar. Onun üçün bu sahə, yəni, bilmirəm. Ağırlı bir sahə. Ağırlı yox dəhşədir. Yəni, buna bərabər sahə də, bizdə məhkəmə sahəsi. Elə sualımız ondan bağlı olacaq. Bəli. Azərbaycandakı məhkəmələrin durumundan razısınızmı? Mən necə razı ola bilərəm? Yəni, mən yenə deyəcəm, alınacaqdır ki, güya deyək, Fikrət Məmmədovdan, onunla da mənim heç vaxt pis münasibətim olmadı. Vəkisinə mənə həmişə belə hörmətlə qarşılayıb. Və Fikrət Məmmədov həmişə istəyibdir ki, mənim onun mənə yaxşı münasibətini belə mən onu bunun iş keyfiyyəti kimi qələmə verəm. Mən heç vaxt onu eləməmişim. Elə ona görə də bizim münasibətlərimiz pisləşir. Məhkəmələrdə nə baş verir, hamı bilir. Mənim sabahlarım, indi vəkillər var ki, sahənin peşəkarı. Siz gedin, pulunu verin. Ya mən aparım, ona pulunu verim. Sizin öz yaşadığınız evi alsın adına keçirsin. Məhkəmə qaydasında. Heç bir səbəb, heç bir tanımayan bir adam. Adi bir şey deyim də, mən indi onu Fikrət Məmmədovun məhkəmələri adlı bir videom var mənim. Targov küçəsi yoxdur, Nizami küçəsindir. Burada var birinci mərtəbə. Bir də var padval. Birinci mərtəbədə mənim əlimdə bir iş var idi. Əmlak bölgüsüydü və bu da rahat bölünməli idi. Və əmlak tən ortadan bölünməli idi. Həm birinci mərtəbə, həm padval. Binəqədi məhkəməsi, Sədrəddin adında orada bir hakim var idi. İndi Sədr, Qaradağın Sədridir. Qərar qəbul elədi ki, yuxarı verilsin qarşı tərəfə, güya yuxarı 2 milyon 900 min manatdır. Aşağı verilsin, mən müdafiə elədiyim tərəfə, güya aşağı da 3 milyon manatdır. Real bu yaxınlarda ev satıldı, yuxarı satıldı 6 milyona, aşağı satıldı 300 min dollara. Yəni 20 dəfə qiymət fərqi var. Bunu görmək üçün, bilmək üçün ki, bu rüşvətləndir. Bunun başqa şey lazımdır. Fikrət Məmmədova yazdım, mətbuatda dedim. Bir dənə tədbir görən olmadı. Başqa bir şeydir. Özümlə bağlı. Mən niyə bəzən deyirlər ki, İsmailov daim özümlə bağlı məsələləri calaşdırır. Mən yazmışam da, mən bir dəfə günahkar kimdir adlı böyük bir mənim yazımı oldu ki, günahkar biz özümüzük. Biz hamımız yalan danışmağı sevirik. Ona görə də mənim özümün bilavasitə iştirak olmadığım işi 10 adamdan da işitsəm, yoxlamasam inanmıram. Mən gördüyüm də ki, şükür Allaha, nə qədər deyirsiniz, yəni hər yerdə hər şeyi görürəm. Həmin o canlı dediyim, yazdı ki, bu Aslan İsmailov deyili, mən getmişəm bunun rayonuna, Qardabaniya, öyrəşmişəm ki, bunun atası da anası da ermənidir.
Başqa təhqiramiz ona qədər də mənim haqqımda təhqiramiz ifadələr yazırdı da bu canlıya baş qoşmurdum. Amma artıq mənim rəhmətə getmiş valideynlərim deyim, verdim məhkəməyə Nərmanov rayonu. İkinci məhkəmədən sonra Nərmanov rayon məhkəməsi qərar qəbul elədi ki, Hafiz Hacıyev polisindən gətirilsin məhkəməyə. Hafiz Hacıyev gəlmədi. 8 məhkəmə iclası keçirildi, gəlmədi. 9-cu məhkəmə iclasında məhkəmə göndərdi bunu Binəqədiyə. Səbəbsiz. Yaxşı, Binəqədidə hakim işə baxır. Nümayəndə gəlir, deyir, hökmən Aslan İsmailov gəlməz. Mən getməmək, yəni prosesin uzanmaması üçün özüm getdim. Mənim bəxtim gətiribdir ki, həmin günü Hafiz Hacıyev məhkəməyə gəlməyib. Qərar elan elədilər ki, işə rədd olunsun. Gəldim 15 gündən sonra çıxdı ki, mənim haqqımda cinayətçi qaldırılır. Polis zəng elədi, getdim nə ilə? Deyir, həmin o günü yoxdur, sən orada xülqanlıq eləyirsən. Məhkəmənin də iclas zalında kamera var, özdə hamısı işləyir. Koridor kamera var, məhkəmənin bütün ətrafı kameradır. Bir kamera olmalıdır, bir şahid olunur. Yox, haqqımda da xaricə getməmək haqqımda qərar gəlir. Məni soyan, təhqir eləyən Hafiz Hacıyev, balıq, mənim haqqımda cinayətçi, məhkəmə. Buna məhkəmə demək olar. Yaxud türkü atan. Bu, Dələduz demişəm, Mürvət Həsənli, bu gün də deyirəm, Dələduz Mürvət Həsənli. Ona görə ki, birinci, bunun imzaladığı sənədlər var. Sənədləri qoymuşam, hamısı var Facebookda. İkinci, YouTube var. YouTube-da video var ki, bu imzalayır ki, mənim Türkiyə 1 milyon 300 min dollar borcum var. Bundan sonra türkü atır, məsələni qaldırıram ki, bunu həbs atsınlar, bunu həbs edirlər, prokuroru həbs edir, buraxır. Banditizm deyilər, mütəşəkkil cinayətkarlıq həbs edir, 3 gün saxlayır, yenə buraxır. Mən deyirəm ki, bu dələduzdur, bu verir məhkəməyə, mənim haqqımda buna böhtan atdığıma görə cinayətçi qaldırırlar. Haqqımda mən ondan üzr istəməliyəm ki, ona dələduz demişim. Mən bir gün də deyirəm, o forminli dələduzdur, özdə elə belə yox. O bir ay həbsdə qalsın, 50 nəfər onun dələduzluğunun qurbanı olmuş şəxs ərzi ilə müraciət edəcək. Sonra öncə, Əli Həsənovun onu müdafiə etdiyinə görə hamı ondan çəkilir. Eyni hal hazır. Eyni hal doğrudur. Eyni hal indi məhkəmə. Yaxşı hakim, sən bilmirsən ki, bu dələduzdur. Mən demişəm, dələduz sənədlər var. İndi mənim haqqımda sən cinayət işi qaldırırsın. Eyni şeydə Hafiz Hacıyev mənim haqqımda ən murdar ifadələr işlədirdi. Vermişəm ona, cinayət işi qaldırırlar ayrı. Mən ona canlı demişəm. Bu məhkəmə tək canlı ifadəsindən görə. Məhkəmə verib Səbahi rayon məhkəməsinin də haqqımda bilirsiniz də o cinayət işi. Ki, mən ona canlı demişim. Yəni, bu məhkəmədir bu. Məhkəmə deyil, bu lağ obyektidir. Bir, ikinci də bu, böyük bir biznes şəbəkəsidir. Bunun başında da duran Fikrət Məmmədovdur. Və çoxları, məsələn, indi mən birinci dəfə Fikrət Məmmədovun adını çəkənə qədər heç onun haqqında bir kəlmə söz yox idi. Əksinə, Azərbaycanın ən dürüst, ən mədəni, ən belə yaxşı naziri sayılır. Mən onda sadəcə dedim, əzizlərim, mən bu adamı tanıyıram. Nazirin kim olduğunu, dürüst ya başqa cür olduğunu bilmək üçün onun başlıq elədiyi sahələrə baxın. Hansı sahə Fikrət Məmmədov başlıq verir? Məhkəmə sahəsi. İndi çoxları bilir, deyir ki, Fuad Ələsgərovdur. Mən sizə qətiyyətlə deyirəm ki, Fuad Ələsgərov prezident aparatında şöbə müdür olsa da məhkəmə sisteminə qarışmaq heç bir hüququ yoxdur. Sabah məni Fuad Ələsgərov təsdiq edə bilər ki, yox, mənəm başında duran əslan. Mən içindən bilən adam kimi. Başında duran Fikrət Məmmədovdur. Məhkəmələrlə vəziyyətdə bəllidir. İkinci, İslah əmək müəssisələri, həbsxanalar, başında duran kimdir Fikrət Məmmədov. Ora nə vəziyyətdədir, bəlli deyil. Hava almaq üçün yayın isti vaxtı, ona da pul verməlisin. Hələ mən o peredakar üçün, yaxşı otaq, pis otaq, burcu otaq, bu hamısı pullandı. Bunun başında durun kimdir? Fikrət Məmmədov. Adi bir var notariuslar, bir var asan xidmət. Cəmaat niyə asan xidmətə rəhmət oxuyur? Hamı oraya qaçır, notariuslar qalıbdır.
Notariuslar kimə tabidir? Fikir Məmmədova. Zaks idarələri. Kim rüşvət verməmiş gedib nikah bağladıqdır? Kimə tabidir? Fikir Məmmədova. Asan xidmət edir amma. Ha? Asan xidmət Fikir Məmmədova tabidir. Yəni bu nə qədər güclü adamdır ki, bunu nə vəsvədən çıxarda bilirlər, nə o sahəsini əlindən ala bilirlər. Yeni sahə yaratdılar. Asan xidmət. Asan xidmət varsa da zaks nə lazımdır? Notarius nə lazımdır? Rulu versinlər, bir daha asan hökumət yaradaq, hamısı orada olsun. Asan xidmətin olmağı onun özü də bir biabırçılıqdır. Ona görə ki, bizim hakimiyyətdə olanlar bəziləri aşılamaq istəyir ki, bu xalq oğrudur, korrupsiyonerdir, bu bacarmır. Amma gedin baxın asan xidmətə, cavan-cavan pırıl-pırıl uşaqlar, cavan oğlanlar, qızlar, İçəri girəndə adamın ürəyi açılır. Mənim oğlum Münhendə vəkil işləyən, bu yaxınlarda onunla bağlı status da yazmışdım. Gəldi etibarlama vermək lazım. Getdi, gəldi, mənə deyir, sən valla bir az deyəsən, ədalətsizsən. Niyə? Deyir, mən asan xidmətdə deyir, gördüyümü, heç Almaniyada, Almaniyada deyir, daha çox vaxt itirirsən. 5 dəqiqə deyir, getdi, mən elədim, çıxdım. Demək, bu xalq yaxşı idarə edə bilər. Və ona da layiqdir. Cavanlara sadəcə yol verin. Mən, indi bir iş dəfə mənim dilimdən çıxdı, qocalar evi. Və qardaşım, Nazirlər Kabineti 80 yaşı. Valla, mənim 60 yaşım var, mənə bəzən yazırlar ki, İsmailov, Prezidentdə namizədliyinidir. Deyirəm, kişi, mən bu dəqiqə arzuluyuram ki, tez nəvəm olsun. Yəni, bir insani hisslər var. Mən nəvəmlə oynayayım, gedim, baxsa, indi o Vaqif Güləz Parkı var, gedim, orada istirahətimi eləyim. İkinci də mən, yəni bir istəyim yoxdur. Bir də mən axı insan öz-özünü yaxşı tanıyır. 30 yaşında, 35 yaşında olan Aslan İsmailovla, bugünkü Aslan İsmailov eyni deyildi. Onda mən dağ-dağ üstə qoardım, indi yox. 80 yaşında Nazirlər Kabineti, Nazirlər Kabinetinin sədri Artur Rəsulzadə indi yəni bütün o nazirlər, vəzifəli şəxslər haqqında səmmi deyirəm. Elə onların üçün əgər müqayisəli götürsə ən dürüstüdür və ən çox təsərrüfatı biləndir. Amma bu adam zorla yeri, 80 yaşı var. Bu, yəni baş nazir bir gün burada, sabah orada, bir gün Gürcüstanda görmürsünüz. Baş nazir bir yerdə, yəni gəldim zorla məni kresloya oturtdular, ondan sonra görürüm ki, baxıma 2 saat çıxardım eynəyi, bunu oxuyub, vaxt ona gedir. Abi işte baş nazir isə o işləmək lazımdır. Yəni canlı bir təmas olmalıdır. Bu nazir eşitdi ki, bir falan yerdə problem var. Dərhal oturdu, gəldi. Ya piyada düşdü, buradan getdi oraya Gürcüstanda necə edir? Ya Kanada'nın baş naziri yəqin eşidibsiz. Nazirlər Kabinetinin baş naziri o. Nazir müavini Əli Həsənov 80-ə yaxın. Nazir müavini Elçin Əfəndiyev 80-ə yaxın. Nazir müavini Abid Şərifov Alabay deyir, ha, 80-ə yaxın. Nazir müavini Yaqub Əyibovdur. Ha, 80-ə yaxın. Həfə, bunlar nəvələrinin oynamalıdırlar bugün. Bunlar, yəni, tam səmmi deyirəm, indi onlar görüş keçirmirlər. Məsələn, mən onların yerində utanıram. Mən gedirəm, oğlum yerində bir uşaqla mən görüş aparıram. O da mənə baxır, deyir, hədədə, sən... Gev nəvinlə oynamalısın. Sən, mən sənə 5 dəfəyə izah edirəm bir cümləni. Mənim həm yaşlım olmalıdır, xarici təhsili görmüş uşaqlar. Elə o asan xidmətdə işləyənlər yoxdur. Elə onları köçürün oraya da onlar işləsinlər. Düz. Asan məm, ölkədə siyasi məhbusların olduğunu qəbul edirsinizmi? Qısa. Bunu kim qəbul eləmir? Hə, bəs Məlahət xanım sual verir ki, siyasi məhbuslar haqqında Aslan İsmailov niyə gündəmdə olan bir yazı yazmır? Və yaxud da niyə müdafiə eləmir? Azim, bay yenə. Əkəçin. İndi hökumətlə dedim fikrimi, indi müxalifətlə sizə deyəm. Valla, bizim hökumət, müxalifət bir medalın iki üzüdür. Eyni şeydir ikisi də. Və necə hökumətimiz var, elə də müxalifətimiz var. Necə yalancı, riyakar, ikiyüzlü hakimiyyət var, eyni cür də müxalifət. Elə olmasa bu müxalifət 10 ildir bu fikri tirajlayır. Aslan İsmailov siyasi məhbusları müdafiə eləmir. Əzizim, yəni məntiq var da. Mən 96-cı ildə vəkilliyə gəlmişəm. 99-da vəkillikdən çıxardıqlar. 3 il olmuşam elədir, mən müdafiə eləmək hüququm olubdur. Vəkil kimi.
siyasi məhbuslar. Mən sizə onlarla sizin bilmədiyiniz yox, amma tanınmış. Ayaz Mütəllibovun mətbuat xidmətinin rəhbəri Rasim Ağayev. Siyasi məhbus olub, mən müdafiə eləmişəm. Yadınızdadırsa da Yaşar Məmmətli, Nəsimi Şərəfxanlı, Tofiq İsmailov. Yaşar Məmmətli müəllim idi Bakı Dövlət Universitetdə. Nəsimi Şərəfxanlı səhv etmirəmsə, indi jurnalistdir. Bir də Tofiq İsmailov. Bunlar Məmmədəminin nəvələri adlı gizli dərnək yaratmışdılar. Bunlar həbs olunda onları müdafiə etmişəm. Özdə bunları təmənnasız eləmişəm. Bugün məni o məsələdə suçlayanlardan elə biri deyəsən Qurban Məmmədovdur. Qurban Məmmədov KQB həbs edib siyasi məhbus kimi. 97-də ya 98-də onu müdafiə eləmişəm. Yəni onlarla olur. 99-da ki, məni vəkillikdən xaric elədilər, mən müdafiə edə bilərdim mi? Vəkil deyilsiniz. Vəkil deyil, müdafiə. Bir də 2006-da məni bərp eləyiblər. Bunlar həmişə yazırlar ki, 2003 siyasi məhbuslarını müdafiə eləmədi. Qardaş, mən vəkil deyildim. 2005 siyasi məhbuslarını müdafiə eləmədi. Qardaş, mən vəkil deyildim. 2006-da məni bərp elədilər. Ondan sonra yenə onlarla işə çıxmışam. Zahir Qurbanlı var idi, Nidaçı. Vallahi indi bir-bir adlarım yadımda dönüyor hamısını. İndi mən bunlara hər dəfə bunu deyirəm, hər dəfə də yeni-yeni şey. Bir məsələyə toxunaq. Siyasi məhbusların müdafiəsinə qalxan vəkillər vardı. Onların biz sizə hamısını çıxış elədilər. Artıq uzaqlaşdırdılar. Bu o demək ki, onlar artıq müdafiəsizdir. Tam. Mən sizə bir şey deyim. Vəkilliyin onsuz da, yəni o ki, 99-da məni birinci dəfə ilk vəkil olaraq məni xaric elədilər. Ondan sonra yavaş-yavaş bu dəbə düşdü, başqa vəkillərdir, yəni aktiv vəkillər, xüsusilə bu siyasi proseslərdə çıxmağa meyilli olan vəkillərin hamısını çıxdaş elədilər. 2006-da ki, məni çıxartdılar, ondan sonra ikinci dəfə, ondan sonra bu proses daha sürətlə getdi. Çoxlu sayda vəkilləri çıxartdılar və vəkillik adlı institutun axırıncı mismarını bilirsiniz nə ilə vurdular? Bugün Vəkillər kollegiyası rəisət heyətinin üzvü, yəni vəkillərin rəislərindən biri İlçin Elçin Sadıqov yoxsa? Yox, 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 yox. İlçin Leyla Yunusla bağlı kitab da yazdı. Siz bilərsiniz. İlçin Leyla Yunusla bağlı kitab yazdı. Bu Leyla Yunusun vəkili olur. Mənim bilirsiniz ki, Leyla Yunusla 98-dən bu yana daimi Leyla Yunus, elə bu xəbərləri birinci yayan Leyla Yunus olubdur ki, Aslan İsmailov siyasi məhbuslar prosesinə çıxmır, qorxur, hökumətlə əlbirdir və ilaxır. Yəni biz Leyla Yunusla bir-birimizi heç o həzm eləməmişik, mən bir gün də onu həzm eləmirəm və bir gün də hesab eləyirəm ki, Leyla Yunus bu xalqa nifrət edir. Leyla Yunus bu xalqı bəyənmir ki, bu kimdir? Həmişə də onu deyir, dilini də bilmir. Niyə? Dilini də bilmir, yuxarıdan aşağı, onun çoxdur proseslər, o qayıtmaq istəmir. Yəni, mən Leyla Yunusa münasibətini bildirdim. Leyla Yunusun vəkili bu Elçin olur. Qəmbərov. Elçin Qəmbərov. Yaxşı, özdə həm də dostlar, mən qoyuram qırağında, vəkildir, tanımırsan. Leyla Yunus dörd divar arasından qızına, həyat yoldaşına məxfi məktublar yazır. Elçin Qəmbərov vəkil olaraq bu məktubları kopyalayır, saxlayır. Sonra Leyla Yunus üzü xaricə ki, azad olunub çıxıb gedib, hökumət onun üstə düşmədi. Hökumətə dəstək üçün o məktubları elan edir. Sırf əxlaqı baxımdan bu əxlaqsızlıqdır. Yəni ona görə ki, iki insan arasında olan səmimi münasibət danışığını açıqlamaq olmaz. Vəkil isə Vəkilin bir nömrəli göstəricisi onun müştərisi ilə arasında olan söhbətin məxfi saxlanmasıdır. Onu heç vaxt açmamalıdır. Bu nə deyir? Və bundan sonra seçkilər keçirilir. Bu adam vəkillər kollegiyası rəisət heyətinin üzvü olur. Və bu axırıncı mıxdır. Bundan sonra hansı vəkilin institutundan Azərbaycanda söhbət gedə bilər? Onu da Elasan xidmətə versinlər. Həqiqətən. Asan mən, axırıncı, sonuncu sualımızdır. Sizcə Azərbaycanda dəyişikliklərin ümumi hər sahədə götürək. İstənilən sahədə dəyişikliklərin, proseslərin yaxşıya doğru getməsində birinci növbədə nə eləmək lazımdır?
Mən indi bir şey deyim də, gördünüz, bax, hökumət haqqında dediyim, müxalifət haqqında da fikrimi dediyim. Qardaşım, Azərbaycanda dəyişiklik olmaq üçün bunu xalq istəməlidir. Mətbəxtə yox. Mən indi idmana gedirəm, hər tür cins. Vaxtı ilə bu hakimiyyətdə təmsil olunub, bu hakimiyyətdə insanlara zülm eləyib, büdcəni sökənlər, bir gün orada idmanda yığışırlar ki, bu hökumət korrupsiyonerdir, hökumət belədir, hökumət elədir. Qardaş, mətbəxtə, idmanda yox. Açıq demək lazımdır. Nə qədər ki, bizdə içmaya qınaq olmayacaq. Siz büyünlərim indi dediniz də o canlı ilə bağlı. Bir nəfər düşsün canlının dalınca, görün o harə girəndə yaxşı qarşılayırlar. Biz fürsətçilik. Birinci növbədə hər kəs özündən başlamalıdır. Ki, bunu mən eləməməliyəm. Biz nə qədər ki, başlayacaq yarınmağa, indi prezident seçkiləri keçirildi. Və onunla mövzunda dedim, danışmayacaq, biz danışmıyoruz. Amma mən bu seçkilərlə bağlı mənə min bir söz deyənin bir səhər-səhər postunu görmüşəm, statusunu. Eşq olsun prezidentimizə Şəkinin də qov. Hə, qardaş, insanın neçə sifət olar? 1, 2, 3, 5, 15. Yəni, biz bunu bacarırıq. Bu, bizim bədbəxtliyimiz budur. Nədir, nədir? Həmin adamın biznesi var. Bu, eləyir ki, sabah vericiz ad gələndə desin ki, mən prezidenti müdafiə edir. Bizim bədbəxtliyi onda. Bu, dəfələrlə çıxışında demişəm, nə qədər prezidentin adını tez-tez çəkən varsa da, nə qədər prezidentə canım qurban deyənlər varsa da, o qədər böyük cinayətlər içindədir. Tam səmimi deyirəm. Mən sizə bir şey deyim. Dar məqamda məni kimi, məsələn, görsün prezidentin adını çəkmirəm, amma çalışıram, yaxşı olsun. Dar məqam gələndə məni kimi adamlar prezidentin ətrafında olacaqdır. A, onlar, üzr istəyirəm, çaqqallar, tülkülər isə hər əsərində bir paya götürəcək. Bizim Hafiz Hacıyev kimisi birinci cumacaqdır. Yəni, bunlar axı öyrəşib var ona. Biz hər birimiz özümüzdən başlamalıq və bilməliyik ki, bu bizim vətəndir. Yekun olaraq bir şey də deyim sizə. Bugün dünyada elə proseslər baş verir. İndi bilmirəm, izləyirsiniz, izləmirsiniz ki. Ona görə mən bugün bu seçkilərlə bağlı ona görə danışmaq istəmirəm. Ona görə bugünlərin bizim sözün əsl mənasında müstəqilliyimizin itirilməyindən söhbət gedir. 20-ci il 28 aprel olmamışdı. Mən məsələn istənilən gün onun yaxın zamanlarda təkrarlanacağına inanıram. Yaxın zamanlarda istənilən vaxt təkrarlana bilər. Ona görə mənim müraciətim buradan həm iqtidara, həm müxalifətə, həm bir tərəflərə, vətəndaşlara odur ki, bu bizim vətənimizdir. Heç kim sanmasın ki, o dediyim bir fikri bir daha təkrarlayım. Biz hamımız bir poyezdəyik. Burada SV var, burada kupe vagonu var, burada plaçkart vagonu var, obşi vagonu var. Amma hamımız təpəsi aşağı uçuruma gedirik. Və bu qatar qazaya uğrayanda, kupe edərsən, plaçkartdarsan, obşi edərsən, ümumidərsən, onun faydası olmayacaq. Biz bunu dərk eləməliyik. İkinci də bir şey bilmək lazımdır ki, bir ilahi ədalət var. Mən bu 35 il deyək, həyat təcrübəmdə, yəni daimi, 35 il bundan qalq mən hakimliyə başlamışım. Mənim gördüyüm olub ki, heç bir haqsızlıq cəzasız qalmır və əsasən də insan özü yox, bunun cəzasını balalar çəkir. Ona görə varlılar da bunu dərk eləməlidir, kasıblar da dərk eləməlidir. Ham bilməlidir ki, o dünyaya gedəndə xərcimiz 300-500 manatdır. O, mənim çox xoşuma gələn bir şey var, kasıbla varlının müqayisəsi var. Kasıbın bir balaca damxası, varlının villası. Sonra məzarlığı göstərirlər. Hamısı da eynidir. Oraya gedəndə hamı eyni gedir. Özlə, insan doğulduğu gündən dərk eləməlidir ki, hər gün mən o məzara doğru yaxınlaşıram. Və o məzara gedəndən sonra mənim dalınca söyməsinlər deyə fikirləşməlisin. Amma biz ona çalışmalıq. Bir, İkinci də mən gənclərdən çox xahiş eləyərdim ki, mənə ən çox günlərim narahat eləyən özü bu hakimiyyətin təbliğatıdır. Mən tez-tez yazıram
Pavlik Morozov, çoxları onu bilmir. Sovet dövrü var idi, indi bilməyənlər üçün deyirəm ki, Sovet dövrü bu Pavlik Morozovun atası kənd sovetinin sədri olur. Atası da bir-iki saxta iş görür, rüşvət alır. Bu gedir NKVD-yə, 11 yaşında Pavlik Morozov deyir ki, mənim dədəm filan işdən filan rüşvətlər alır. Dədəsini gülləliyirlər. Və bunun şəkili, o oktyabriyat znaçoku var idi. Pavlik Morozovun şəkili orada idi. Hamı Pavlik Morozov olmaq istəyirdi, o dövr, istəyirdi dövr. İndi bugünlərin bizdə də o Pavlik Morozovlar həddən artıq çoxdur. Özdə o Pavlik Morozovlar elə bilirlər ki, o prezidentin adını, hakimiyyətdəkilər elə bilir ki, bunlar adı tez-tez çəkilər, prezidentin, cənab nazirim. Buna baxırsan, 23-22 yaşında uşaq danışanda deyir ki, cənab nazir, valla sən iki adam deyək mənim otağımda danışırsın, bunu eşidirmisən cənab nazir deyirsən. Yəni, bundan uzaq olmaq lazımdır. Bir şəxsi ləyaqəti qorumaq ən əsasıdır. Çox sağ olun, Aslan Bey. Gəldiyiniz üçün təşəkkür edirik. Bugünlük bu qədər əziz izləyicilər. Studiyada mən İsmail İslamoğlu və qonağım hüquqşünas Aslan İsmailov idi. Sağ olun, salamat qalın.